Nə gör kanalın 4-cü bölümünü xoş gəlmişsiniz. Bu bölümdə mən deyil əmrətləri çıxacaqam və sizinlə nə olduğunu sizə göstərəcəm. Gəlin, sizə xindirəcəm. Əvvəl gördüyünüz kimi belə şey var. Burada da simlə ibarət olur. Simi də asanlıqla tez əymək olur. Bu içindəkilər də yoxdur, bezləndə içində 5 bir parça çıxır. Bu da dalındakı maqnet, 3 vaxtlıq maqnetdir. Bunu burada bir tərzə birləşdirdikdə, bunun içindəki sim burada deyil. Və oradan bu parça belə dedikdə basavik olur. Və belə dedikdə isə səs çıxmağa başlayır. Bu da onun ikilə şunudur. Bir şunun xarab olduğundan bu ümumi dinamik xarabdır. Onun gibi daha istifadə olunmur. Bunu mən daha ilk xatırmışım, yoxsa lazım olmur. Buradan iki ilə sim çıxır. O simlərdə bura bağlanır. Buradan da belə parça olur. Plastik parça. Yəni başqa şunlarda taxılıb, sonra istənilə bir digər saz avandığından və ya ümumi sxeməyə birləşdirib, musiqi oxuyur. Bu qədər. Gələn bölümümüzə qədər görüşmək üzərə. Xahiş edirəm, kanala abunə olun, like edin və digər dostlarınızla paylaşın, komment yazmağı da unutmayın. Sağ olun, salamat qalın.